Adım Səxavət, Fərzəliyev, Füzuli rayon sakiniyəm. Qasaqaşdan Beyləqanda məskunlaşmışıq. Hal-hazırda orada yaşayırıq. İllərdir Bakıdayam, mən bir normal iş sahibi ola bilmirəm, işləyə bilmirəm. İşim olur, yəni yaşamaq üçün deyir, dolanmaq üçün. Kasıbçılıqdan 2010-cu ildə qardaşım dünyasını dəyişdi. Yəni, atam hara yazsa da bir kömək olmadı. Nə qazandısa, hamısını onun müalicəsinə sərf elədi. Yenə sağalda bilmədi, cüzü çatmadı. 28 yaşında dünyasını dəyişdi. Bir ailə üçün bu faciədir. 4 nəfər 2 otaqlı evdə yaşayırıq illərdir. Səsləyən əmrdən Cənab-ı İlham Əliyevə. Mən bir Azərbaycan gənci olaraq yaşamaq istəyirəm. Sürünmək deyir, mən illərdir sürünürəm. 28 yaşım var, mən hələ də ailə arzusu ilə yaşayıram. Anam qardaşıma görə ağlamaqdan gözlərindən əziyyət çəkir. Mən hər dəfə o məndən dərman istəyəndə göz üçün mən onun ağlıq verə bilmirəm. Çünki imkanım yoxdur, bunun yoxdur. İşsizəm. Hər dəfə yalandan bir şey uydururam ki, alacağım narahat olma, amma ala bilmirəm. Atam da ciyərindən əziyyət çəkir. Mən onu müalicə elətdirə bilmirəm. Mən bir Azərbaycan gənci olaraq mən çox əziyyət çəkirəm. Thank you.